Əziz və hörmətli iman əhli. Dəyərlilə imanlı qardaşlar və bacılar. Allah bizim nəfsi cihadı xüsusunda məsum imamlarımıza, başda əziz peyğəmbərimiz olmaqla sallallahu alayhi və aləh o mütəhər ailədən aldə olunan nəfsün cihadı xusususunda şərtlərə və tələblərə imanla təqva ilə əməl etməyi müvaffaq eləsin. İnsanın özünü tanıması və özü üzərində mənəfət kəsb etməsi onun bütün həyatının mənası, fərdi və ictimai fəaliyyətinin batini keyfiyyəti hesab olunur hər bir can özünü tanıdıqca üzərində ciddi bir islahat aparmaq gücünə və potensialına malik olacaqdır. Buna görə də bizim məsumlarımız nəfsin cihadını bütün inanclı və imanlı insanlar üçün çox mühüm vacib vəzifə hesab etmişlər. Biz də Allah'a həmdolsun, zaman zaman Nəfs-i cihadı və nəfs-i islahı xüsusunda vacib hesab olunan fəsilləri və məqamları mühazirə etməyə çalışırıq. Bugünkü mühazirəmizdə daha maraqlı və daha vacib bir hissəni müzakirə edəcəyik, əziz böyükünlər. Nəfs-in cihad və islahı xüsusunda Əhləbeyt əleyhissəlamın vacib hesab etdiyi və münasib bildiyi fəsilərdən biri insaf hissi ilə, insaf anlayışıyla və insanın insaf tələbi ilə yaşanması və insafın özünə məxsus şərtlərinə əməl etməsidir. Bir sözlə insanın insafa riayət etməsi nəfsinin islah olması xususunda özünü tanıma xüsusunda və beləliklə bir əbədiyyəti təhlil etmə cəhətindən çox vacib bir hissə hesab olunur. Əziz möminlər insaf ərəbcədən nisf sözünün cəmi. E, kimi işlənmişdir. Nisf isə ərəbcədən tərcümədə hər hansısa bir şeyin tam yarı hissəsinə deyilir. Əgər mən Kitabın nisfini oxudum deyirəmsə, yəni kitabın tam 50%-ni, yəni yarı hissəsini oxumuşam deməkdir. Və xod mən ömrümün nisfini yaşamışam deyirəmsə, bunun da anlamı ömrümün tam yarısını yaşamaq anlamındadır. İnsaf həyata qarşında olan insanlar və yaxud hadisələr müqabilində məs həmin yarısını hiss etmə duyğusunu verir. Daha dolğun mənasını ifadə etsəm, hədislərimizin işığında insaf qarşındakı olan insanın yerinə özünü qoymağa deyilir. Yəni qarşımda duran bir insana insafla riayət rə etməyim, insafla reaksiya göstərməyim, insafla əməl etməyim, özümü onun yerinə Və o xotbəz məqamlarda onu özümün yerinə qoyaraq addım atmağın və qərar verməyimdən asılıdır. İnsaflığın hədis işığındakı tam dolğun mənası məhz budur, hörmətli möminlər. İnsaflıq bir insanın qarşısındakı insanın yerinə özünü qoya bilməsi. Müasir psixoloqların təbrində, əgər səhv etmesəm, buna empatiya deyə bir ifadə deyirlər. Yəni özümü qarşımdakının yerinə qoya bilmək və o cür ona yanaşmaq, o cür onu anlamaq və həmçinin qarşındakı insanın da öz yerimə qoyaraq onu düşünməyə çalışmaq, bir an ə, daxilən başqasına çevrilmək, onun düşüncəsinin dünyasına daxil olmaq bacarığıdır insaf. Və bu əziz möminlər hər kəsin bəcərəcəyi rahat bir şey deyildir. Çünki müasir dünyamızda inkişaf edən, tərəqqi edən bəzi rəngarənglik insanlar içərisində kibir, ucub, riya kimi ruhani xəstəliklərin toxumunu əkirsə və cəmiyyət bu fikirlərlə formalaşırsa, artıq insaf hissləri və insaf tələbləri ilə addım atmayacaqdır və bu da fərdi və ictimai bir pozğunluğa, insanlar içərisində kibir yarışmasına çevriləcək və bu da insanların mənəviyyatının məhvilə nəticələnər. Allah uzaq etsin, inşallah. Mübarək hədislərimizdə insafın fəzilətləri və insaf hissi ilə davranmağın vacibliyini e, əks ettirən bir sıra bəndlər mövcuddur ki biz bu mühazirəmizdə həmin bəndlərin bəzilərinə qeyd almışıq və sizlerle burada paylaşmaq istəyirik. Bir mübarək hədisimizdə Əziz Peyğəmbərimiz sallallahu alayhi və aləhi və sallam bütün əməllərin seyyidi təbirini insaf üçün işlətmişdir insafla rəftarla etmək, əmel etmək insanın imanını təsdiq edən bütün əməllərin seyyididir, ağasıdır, şahıdır, böyüyüdür, baş tacıdır. Əgər ki biz əmel etməyi iman iddiasının təsdiq edici mühüm şərti sayırıqsa əgər ki inanclı insanlar Qurani-Kərimi oxuyan, Əhləbeyt alayhimussalamın məsum məntiqi ilə tanış olan insanlar əməl etməyi imanın şərti bilirsə və bir çox hədislərimizdə buyurulur ki insanlara inancınızı sadəcə dilinizdə yox, əməllərinizdə ifadə edin deyirsə, baxın bu əməllərin başında böyüklük edəni isə insaftır. İnsaf birini başqasının, özünü başqasının yerinə qoymaq, başqasını öz yerinə qoyub düşünmək və sanki bir anlıq o olaraq düşünüb qərar vermək kimi böyük bir insani bacarıqdır. Seyyidul amal deyilir hədislərdə. Bütün əməllərin seyyidi, bütün əməllərin şahı məs insafdır. Onun üçün Hətta bu insafla rəftar insanın öz canına əziyyət verərsə belə yenə də insafın tələblərini pozmamaq vacibdir hər bir nəfsi cihad istəyən və nəfsini islah etmək istəyən can üzərində. Ola bilər ki, insan insafla rəftar etdiyi zaman, qərar verdiyi zaman o qərarı və rəftarı onun öz canına, öz hissəslərinə əksinə getmiş olsun ona əziyyət vermiş olsun lakin mömindirsə şəxs Allaha imanı vardırsa ölümdən sonra həyatın hesabın kitabın olduğuna tam əqli və nəqli dəlillərlə təslim olmuşsa təbii ki insafı öz canından üstün tutacaqdır çünki insafla yaşamağı insaflar addım atmağı yaradan nəfsini xalq edən o nəfsin islahı üçün tələb etmişdir əziz möminlər. İmanın həqiqəti həqiqətlərindən biri insafdır. Bir insanın imanının həqiqətini ölçmək lazım olarsa, onun rəftarlarındakı və qərarlarındakı insafın miqdarını ölçmək lazımdır. Əgər qərarları və rəftarları insaf cədvəli üzərində həyata keçirsə bu insanın imanının həqiqəti mövcuddur deməkdir. Yəni imanın həqiqətini əks edən mühüm şərtlərdən biri insaf hesab olunur və imanın həqiqəti isə imanın ən əfzəl tərəfidir. Yəni iman da öz e, çərçivəsi itibarı ilə təbəqələrə və mərhələlərə bölünür. İnsan insanına görə İmanın da keyfiyyəti dəyişir. Lakin insaflı bir canın imanı həqiqi bir dondadır, həqiqi bir görüntüdədir. Bu da mübarək hədislərimizdən biridir. Bir digər hədisimizdə mütal Allahın erşinin kölgəsinə doğru tələsənlərə qiyamətin günü hesab məqamında İlahi ərşin kölgəsində bütün əzablardan əmin aman olan bir məkana tələsən insanların dünyada insafla yaşayan insanlar olduğunu deyilir. Yəni qarşındakı insanı özün kimi hesab eləmək, onu düşünmək, onun keçirdiyi bütün hisslərə daxilən şərik olmağı bacarmaq və sanki bir anlıq qarşındakı insana çevrilərək Onu anlamağa çalışmaqdır insaf. Bu nə böyük insani bir səadətdir. Bu necə də böyük daxili bir istedaddır. Allah bizim hər birimizə nəsib eləsin. Mütəər hədislərimizdə Tuba kəlməsi işlənmişdir. Tuba kəlməsinin bir çox mənaları var. Bir mənası cənnət, bir mənası cənnətin içində olan bir feyiz və bir çox gözəl və ilahi ləzzətləri dadacaq bir e, insani rütbədir, insani məqamdır, çatacağı bir fəizdir Tuba. Məstuba ifadəsi insafla rəftar edənlərin ünvanına işlənmiş bir ilahi və dolğun, zəngin mənalı bir cümlə hesab olunur Tuba. Ən əzəmətli libasdır insan üçün insaf və bu dərək hadislərimizdə səslənmişdir. Əzəmül məsubə insan əyninə giyə biləcəyi ən əzəmətli geyim insafdır. Nə bahalı geyim deyil, insanı dəyərli edən, nə gözə çarpacaq zinət əşyaları deyil, insafı qim insanı qiymətli edən. İnsanın qiyməti onun insaflı rəftarında dır onun əyninə gələ biləcəyi ən əzəmətli geyim və libas məsələ insaftır. Bütün qardaşlıq insaf istidadı üzərində davam edir. Tadumul ixva hadis buyuru ki, qardaşlıq insafla davam edici ola bilər. İnsaf əsasında olan qardaşlıq, yəni qardaşlıq daxilində dostluq münasibəti daxilində, ümumiyyətlə insaniyyət münasibəti daxilində insaf yoxdursa, o münasibətin davam ediciliyi də yoxdur. Əgər qardaş dediyin şəxs səni sən olaraq düşünmürsə, özünü sənin yerinə qoymursa, səni özünün yerində hesablamırsa, bu qardaşlıq davam etməyəcək. Bu inanc Bu münasibət mütləq bir yerdə qırılacaqdır. Deməli bütün insani, xüsusən də qardaşlıq münasibəti insaf tərəzisi üzərində ölçülməlidir. Qarşımdakı insanın yerində özümü düşünməliyəm. Özümü bir anlıq onun yerində qoyub qərar çıxartmalıyəm. Həmçinin o da məni düşünməlidir və belə bir qarşılıq və belə bir 50-nin 50-yə qarşılaşıb 100lük və tamlıq yaratmalıdır. Budur insaf, budur insafın insana, nəfsinə verdiyi cihad və islah. Bir hədisimiz başqa bir əcazkar hikmətini ifadə edir, əziz möminlər. Yoxdur elə bir can ki, insaf etmiş ola, lakin Allah onu ona anban izzət artırmamış ola. Yəni insaf İlahidən şəxsə nazil olan hər an artmada olan bir izzətdir. Bir güclülüklüktür, bir mətinli duruşdur, vüqarlı bir qamətdir insaf. Əgəzəl bir dərslərdir bunlar. Təəssüf ki, müştərisi az, istəyəni az. Çünki dünya zənnəti bir çox insanları məst edib. Çünki dünya də onun içində olan qarışıqlıq bir çox fikirləri qarışdırıbdır. İnsanların hesabdan ayrılıb ən sürətli şəkildə ilahi dərğaha yaxınlaşması onların bu dünyada canlarına insafı təəllüm etməsi ilə çox bağlıdır əziz möminlər. Bir hədis ışığımız da bu hikmətini, bu illətini, bu səbəbini açıqlayır bizə. İnsaflı tələb edirsə onun səbəblərini açıqlayır. Nəfsinin islahı və cihadı xusususunda insaflı davranış mühüm şərtdirsə Bəli, bu şərt hikmətlərlə zəngindir, mənalarla zəngindir. O mənaların biri budur: Əqrabul-xalqı ilallahi yawməl-qiyamə hətta yəfrəqə minəl-hisab. Hesabdan ayrılıb hesab və kitabı bitəndən sonra ən tez sürətli ilahi dərgahə, yəni feyzə və əbədi bir həzzlər içərisinə Ənte sürətli çatan insanlar imtihan aləmində, yəni bu dünyada insafla rəftar eləyənlərdir. Qarşındakısının, qarşında olan şəxsin yerinə özünü qoyub düşünə bilən insanlardır bunlar. İnsaf ilahi dərgahə sürətlə aparan bir nəfsani qələbədir, nəfsinin islahıdır. Çünki qarşında duran insanı hiss etmək onu qapalı olan halda onun niyyətinə yolun olmadığı halda onun düşüncələrinə qapalı olduğun halda özünü onu hiss etməyə vadar etmək onu başa düşməyə vadar etmək öz canını bu əslində Xaliqin əxlaqındandır insanlar bu əxlaq lazinətlənsin deyənə Əhləbeyt alayhissalam nəfsün cihadı xusususunda insafa riayət etməyi tamamilə sözün tam mənasında vacib hesab edilir. Bütün münasibətlərdə, qardaşlıq münasibətlərində xüsusilə insafa riayət etmək hədislərimizdə vacib olaraq qeyd olunmuşdur. Və bu tam tamına həqiqi bir möminlik deməkdir insaf. Möminliyin məsələ bu aynadan baxmaq lazımdır. Əziz möminlər Biz müxtəsər olaraq bu fəsildəki mütəhərr hədislərin insafın fəzilətlərinə və insafın zərurətlərinə toxunan incə məqamları huzurunuza qısa da olsa, müxtəsər də olsa çatdırmağa çalışdıq və icazənizlə mühazirəmizin sonunda bu mühazirəyə həsr olunmuş Mövzumuz İmam Cəf, İmam Baqir əleyhissəlamdan və o həzrətində Cəddi Əmirul Möminin əleyhissəlamın oğlu İmam Həsənə dediyi vəsiyyətini tərcümə edeyim. Bir daha insafın zərurətini ciddi şəkildə təəlim alaq və əməl etməyi də Allah hamımıza müvəffəq eləsin. Mövzumuz bütün peyğəmbərlərin elminin açarı İmam Baqir əleyhissəlam Öz cəddi və mövlası Əmirul-Müminindən belə naql eliyir, alayhi əfsel-səlatu vəs-səlam. Buyurucü mövlamız möminlərin əmiri oğlu İmam Həsən Müctəba, alayhi s-səlatu vəs-səlam bu vəsiyyət eləyir. Deyir: "Ya bu nəyyə, ey oğul, fatəhim vəsiyyəti. Mənim sənə edəcəyim bu vəsiyyəti anla. Sadəcə dinlə yox, dinlədikcə anla." anlamağa çalış. Vəsiyyətim bundan ibarətdir sənə. Vəcəl nəfsəka mizanan fima baynakə və bayna geyrək. Öz nəfsini və canını, öz həqiqətini, öz ruhunu özünlə bir başqası arasında tərəzi qərar verir. Özünü özünlə qarşındakı arasında bir tərəzi qərar verir. Və ölç bu tərəzidədir. Bu tərəzini necə ölçüllər? Bunu İmam əleyhissələma açıqlayır bizə. Bu cür ölç. Özün üçün nəyi sevərsənsə, özün üçün nəyi bəyənərsənsə, qarşındakı qardaşın üçün də onu sev və bəyən. Sən tərəzən bu tərzdə işləsin, bu tərzdə ədalətli çəksin məsələni. Özün üçün nəyi istəməz ikrah edər. Özün üçün nədən imtina edərsənsə qarşındakı üçündə onu seç. Özünə zərər bildiyini qarşındakına da zərərdir. Bəli, özün üçün nəyi imtina edərsən, qarşındakı üçündə onu seç. Özün üçün nəyi faydalı hesab edərsən, qarşında duran qardaşın üçün, Allah bəndəsi üçündə onu seç faydalı bil. Necə sənə Zülm olunmasını sevmirsən. Necə istəmirsən ki, haqqın qəsb olunsun, haqqına zülm olunsun, sən də qarşındaşı üçün zülm etmə, onun haqqını qəsb etmə. Sənə qarşı yaxşılıqların olmasını istədiyin kimi, sən də qarşındakına nisbətdə yaxşı ol. Yəni sən özün necəsən, rəftarların da qarşındakına nisbət ocur olsun özünə razı bildiyini ona razı bil. Özünə narazı bildiyini ona narazı bil. Və bu vəsiyyətimi deyir ki, həzrət oğul anla fa tafhim düşün, anla. Sənə dediyim bu dəyərli məqamı təhlil et. Çünki bu məs Allah qarşısında cavab verəcəyimiz əhəmiyyətli məqamlardan biridir.